bir saqqızın yaratdığı qalmaqal iddialara görə müəllimin sinif otağında verdiyi cəza 8-ci sinif şagirdinin həyatını dəyişib. Müəllim şagirdin saçına saqqız yapışdırıb, nəticədə məktəbli artıq 3 aya yaxındır tədrisdən uzaq qalıb. İddialar nə dərəcədə əsaslıdır? Şagird nə üçün 3 aydır məktəbə getmir? Sualların cavabı sujetdə. 8-ci sinif şagirdin saçına ingilis dili müəllimi tərəfindən saqqız yapışdırıldığı iddia olunur. Hadisənin Suraxanı rayon 315 nömrəli tam orta məktəbdə baş verdiyi bildirilir. Şagirdin anası Ceyran Kazımovanın sözlərinə görə övladı qurd xəstəliyindən əziyyət çəkdiyi üçün ürək bulanmanın qarşısını almaq məqsədi ilə daim çantasında saqqız gəzdirir. Valideyn iddia edir ki, Rahibə Zeynalova adlı müəllim dərs zamanı şagirdin ağzında saqqız olduğunu gördükdən sonra bütün sinif qarşısında saqqızı saçına yapışdırmağa məcbur edib. Bunu uşağın ağzında görərkən uşağı məcbur edib ki, ağzındakı nədir? O da deyib ki, müəllimə saqqızdır və mənim ürəyim bulanır. Deyib ki, çıxart, yapışdır başıma. Uşaq da götürüb saqqızı normal şəkildə elə-belə yapışdırıb. Görün, bu müəllimə nə qədər əsəbi olub ki, uşağı lövhəyə çağıraraq, uşağa bildirib ki, çıxart saqqızı ağzından yapışdır başıma. Yapışdırmasan, özüm sumkamdan saqqızı çıxardıb, çeynəyib, üstünə tüpürərək, onu sənin başıma yapışdıracağım. Dedim, Rahibə müəllimə, niyə eləmişəm? Mənə qayıtdırı, yaxşı eləmişəm. Valideyn bildirir ki, bu hadisə övladında dərin psixoloji sarsıntı yaradıb. İddiasına görə baş verənlərdən sonra uşaq məktəbə getməkdən imtina edib və artıq 3 aya yaxındır təhsildən kənarda qalıb. Mən uşağı apardım psixoloqa, mədə-bağırsaq həkiminə və nəticə olaraq mənə mədə-bağırsaq həkiminin dediyi oldu ki, bu psixoloji travmadır. Uşaqda qıcıqlandırılmış mədə-bağırsaq sindromu travmadan sonra yaradıblar və uşaqda psixoloji problem yaranıb. O gündən bu günə mənim uşağım nə dərsə getmir, gedə bilmir. Yəni səhhəti buna əl vermir. Məsələ ilə bağlı məktəb rəhbərliyi ilə əlaqə saxlamağımıza icazə verilmədi. Valideynin şikayətini 90% fantastika yalan. Niyə? Həyatdan sizə fikir verirəm, bu qadın hamısını yalan. Səbəb? Yəni siz həmin vaxtda orada olmusunuz ki, yoxsa? Olmamışam, mən buranı mən axralıyorum, uşaqlar şurutdur. Daha sonra məktəb rəhbərliyinin bir əməkdaşı yaxınlaşaraq bildirdi ki, direktor səhhəti ilə bağlı əməliyyat olunub. Məsələ ilə bağlı isə aidiyyatı qurumlar tərəfindən araşdırmalara başlanılıb. Hal-hazırda hüquq mühafizə orqanları araşdırma aparıb və bununla bağlı Təhsil Nazirliyinin əməkdaşları, hal-hazırda uşaqların müdafiəsi üzrə idarənin əməkdaşları, psixoloqları bizim məktəbdədir. Bununla bağlı araşdırma gedir. Bakı Şəhər Təhsil İdarəsindən isə bildirildi ki, valideynin hüquq mühafizə orqanlarına müraciəti əsasında aparılan araşdırma nəticəsində iddianın əsassız olduğu müəyyən edilib və bununla bağlı rəsmi qərar qəbul olunub. Həmçinin məktəb daxili araşdırma aparılıb. Müəllim, valideyn və şagirdə uyğun tövsiyələr verilib. Eləcə də məsələ ilə bağlı Elm və Təhsil Nazirliyinin Uşaq Müdafiəsi İdarəsi və Bakı Şəhər üzrə Təhsil İdarəsi